Hər vaxtınız xeyirli olsun hörmətli izləyicilər. Möhtəşəm bir evin təqdimatına gəlmişəm sizin üçün. Dövlət ipotekasına yararlı paket kupçalı əla bir evdir. 50-nin 50 təməl üzərində inşa olunub mərtəbələr arası monolitik betonlu, mərtəbənin yekununda beton kəmər atılıb, 4 tərəfdən cüt kubik və mərtəbə arası monolitik betonlu 3 ədəd balkonu var. 2 yataq otağından bir də ümumi istifadə üçün olan balkon. 4 otaqdan ibarətdir. Çox, çox, çox əla təmirə sahibdir və çox əla qiymətdən təklif olunur. Baxın, hörmətli izləyicilər, çox əla bir evdir həqiqətən də. Fasadında isti aqlay, termoaqlay və tarsovkadan istifadə olunub. Həyət yanı sahə bu qaydadadır. Qazın, suyun, işığın fasiləsi olduğu, mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidə, Darvazanın ağzı asfalt yoldur. Masazırda tam stolun arxa tərəfində yerləşir. 6 nömrəli məktəbə çatmamış. Zirzəmi qapı balacadır, ancaq zirzəmi çox dərindədir. Rahatlıqla giriş çıxış etmək, altında, alt hissəsində gəzmək mümkündür daha doğrusu. 2 sotda inşa olunub. Qranit gördüyünüz hər bir yer istipoldur. Təkcə belə deyim də, yataq otağından, üzr istəyirəm, zaldan başqa digər bütün tərəflər istipoldur. Daxil oluruq evə, solda yerləşir. Deməli, evin zalı, hörmətli izləyicilər. Qapılara, cəftələrə də fikir verin. Baxın. Pəncərəsi evin öz həyətyanı sahəsinə baxır. Kondisioner xətti çəkilib, belə bir zal hissə mövcuddur. Tavanda belə mozaika tipli işləmələr mövcuddur. Kameninə kimi, stendinə kimi quraşdırılıb, hazır vəziyyətdədir. Baxın. Bunların hər biri əlavə xərcdir, hörmətli izləyicilər. Ev sahibi maksimum keyfiyyətə və maksimum olaraq, belə deyək də, zövqə üstünlük verib burada. Bütün materiallardan ən keyfiyyətlisi seçilib. Bura baxın, hörmətli izləyicilər, mətbəx sahəsi. Çox geniş mətbəxi var, hardasa beləsi 5 metr olar, 5 metrin 3 metri, 15 kvadrat metrlik bir mətbəx sahə var. Qaz xətti mətbəxə daxil edilib. Daha sonra biraz tezləşdirim təqdimatı. Burada yerləşir ilk mərtəbənin sanuzeli. Pilləkənin altı kollektor sistemi, Wi-Fi, modem aparatına kimi quraşdırılıb. İndi gəlin qalxaq, ikinci mərtəbə ilə tanış edeyim. İkinci mərtəbədə 3 yataq otağı və sanuzeli yerləşir. Torpaq sahəsi 2 sotdur, qiymət 135 min manatdır, hörmətli izləyicilər. Alıcılara endirim olunacaq. Buradan ikinci mərtəbənin sanuzeli. Baxın, belə bir sanitar qovşağı mövcuddur. Sanitar qovşağı hamam otağı şkaflarına kimi yığılıb. Burada belə bir yataq otağı, eyvana çıxış var. Baxın. Buradan belə bir eyvan sahəsi var. Həyətdə bir 5-6 maşın rahat daxil ola bilər. Qiyməti 135 mindir, nömrəm 077 744 36 33. Əlaqə saxlamağı unutmayın, hörmətli izləyicilər. Buradan da balkona çıxış var. Real alıcılara yaxşı endirim olunacaq. Ev və torpaq kupçalıdır. Masazırda tam stolun arxa tərəfində, 6 nömrəli məktəbə çatmamış, marşrut yolunun 100 metrliyində yerləşir. Asfalt küçənin kənarında. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.